Dünya üzrə maraqlı faktları sizlərə təqdim edirik. Əvvəlcə isə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İspaniya qəzetinin dünyanın ən gözəl bayrağı ilə bağlı sorğu keçirdiyini bilirsinizmi? İspaniyada bir qəzetin aprel ayında keçirildiyi sorğuda vətəndaşlara dünyanın ən gözəl bayrağı hansıdır sualı verilib. Türkiyə bayrağı 49.100 səslə birinci pillədə qərarlaşıb. İv sahibi İspaniya isə 18800 səslə 2-ci pillədə, Amerika Birləşmiş Ştatları bayrağı isə 6700 səslə 3-cü pillədə qərarlaşıb. 18-ci əsrin yüzillikdəki Türkiyə bayrağı bugünkü bayrağa çox oxşuyurdu. Bu bayraqdakı 8 güşəli ulduzun qələbəni simvollaşdırdığı və Osmanlı dövlətinin qələbələrlə dolu keçmişinə işarə etdiyi üçün istifadə edildiyi deyilir. 1844-cü ildə qəbul edilən qərarla Türkiyə bayrağı üzərindəki 8 güşəli ulduz insanı təmsil etdiyi düşünülən 5 güşəli formanı alır. Bəzilərinin fikrincə Türkiyə bayrağında təsvir olunan aypara formasındakı ay İslam dinini təmsil edir. Digərlərinə görə Göy tanrısına olan inancı təmsil edir. Ulduzun isə müstəqilliyi təmsil etdiyi bildirilir.